Azərbaycan dilində xəbərlər proqramı Muambenin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadan. Səhər saatlarından Kiyevdə partlayış səsləri eşidilir. Paytaxt yenə də bombalanır. Mərmi 10 və 16 mərtəbəli yaşayış binalarına düşüb. İlki məlumata görə 2 nəfər həlak olub. Ağır yaralılardan biri isə klinikaya aparılıb. Partlayış nəticəsində metronun Likyanovskaya stansiyasının fasadı zədələnib. Son sutqə ərzində 4000-ə qədər insan humanitar dəhlizlər vasitəsilə təhlükəsiz ərazilərə təxliyə edilib. 10 humanitar dəhlizdən yalnız 7-si fəaliyyət göstərir. Bu barədə Ukraynanın Vitsa baş naziri məlumat verib. Milli polisin məlumatına görə Rusiya hərbiçiləri Hostomeldən təxliyə karvanına mina atanlardan atəşə tutublar. Bir nəfər həlak olub, 2 nəfər isə xəsarət alıb. Çernigovda isə Rusiya qüvvələrinin mülki infrastrukturu bombalaması nəticəsi 10 nəfər həlak olub. Hazırda ən ağır vəziyyət yenə də mühasirəyə alınmış əhalinin ərzaq, su və dərman çatışmazlığından əziyyət çəkdiyi Mariupoldadır. Rovno vilayətində televiziya gülləsinə atılan raket nəticəsində 9 nəfər həlak olub. Bir o qədər də yaralanıb. Gecə saatlarında Xarkov bombalanıb. Yanğın mərkəzi bazarın ərazisində baş verib. Pentagon bildirir ki, həftə sonu əldə edilən kiçik irəliləyişlərə baxmayaraq, Ukraynada Rusiya qüvvələrinin demək olar ki, bütün hücumları dəf edilib. Danışıqlara gəlincə Volodymyr Zelenski bildirib ki, Ukrayna nümayəndə heyətinin fəaliyyəti kifayət qədər yaxşı gedir və bu proses bugün də davam edəcək. Ukrayna prezidenti Rusiya hərbiçilərinə təslim olmağı və nəticədə sağ qalmağı təklif edir. Bu barədə Volodymyr Zelenski növbəti video müraciətinə bildirib. O, həmçinin Rusiyanın Ukraynaya qarşı müharibəsinə etiraz etməkdən çəkinməyən Rusiya vətəndaşlarını təşəkkür edib. Prezident Avropa İttifaqının tətbiq etdiyi 4-cü sanksiyalar zərfindən danışıb və bildirib ki, bu yalnız başlanğıcdır. Video müraciətində Zelenski digər tədbirlərlə birlikdə bütün növ biznes yoxlamalarını ləğvinə əhatə edən vergi islahatını elan edib. Ukraynanın baş naziri Denis Şmigal Rusiyanın Avropa Şurasından dərhal çıxarılmasını tələb edib. Şmigal bu barədə Avropa Şurası Parlament Assambleyasına onlayn çıxışında bildirib. O, son günlər ərzində nəhayət ki, dünyanın gözlərini açdığını qeyd edib. Ukraynanın baş naziri Avropa Şurası Parlament Assambleyasına çıxışı zamanı növbəti dəfə Ukrayna hava məkanının bağlanmasını tələb edib. Haqqda yerləşən BMT-nin Beynəlxalq Məhkəməsində martın 16-sında Ukraynanın Rusiya əleyhinə iddiası ilə bağlı qərar çıxarılacaq. Məlumatı BBC yayır. Ukrayna müdaxilənin başlanmasından sonra tezliklə fevralın 24-də Rusiya qarşı iddia qaldırıb. Kiyev Moskvanı müdaxilə etmək üçün saxta ittihamlardan istifadə etməkdə günahlandırır. Belə ki, söhbət Rusiya tərəfindən Donetsk və Luqansk vilayətlərində saxta soyqırım iddialarının irəli sürülməsindən gedir. Rusiya bu iddiaları Ukraynaya hücum üçün bəhanə edib. Rusiya nümayəndələri martın 7-sində keçirilmiş ilkin məhkəmə dinləmələrində iştirak etməyiblər. Avropa İttifaqı Rusiyaya qarşı 4-cü sanksiyalar zərfini razılaşdırıb. Bu barədə məlumatı Avropa İttifaqı sədri olan Fransofis yayır. Rusiya Avropa İttifaqı bazarında ən böyük istehlakçı ticarət satışından məhrum ediləcək. Sanksiyalar həmçinin Rusiyadan dəmir və polad idxalına qadağa. Dəbdəbəli əşyaların o cümlədən dəyəri 50.000 avrodan çox olan avtomobillərin ixracına qadağa, neft şirkətlərinə və enerji sektoruna investisiya qoyuluşunun qadağan edir. Bundan başqa Avropa İttifaqının 4-cü sanksiyalar paketi Chelsea Futbol Klubunun sahibi Roman Abramovic eləcə də daha 14 nəfərə qarşı məhdudiyyətlərin tədbiqini nəzərdə tutur. Avropa İttifaqının Rusiyaya qarşı 4-cü sanksiyalar zərfini Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Ukrayna prezidenti Volodymyr Zelenski ilə müzakirə edib. Bu barədə Ursula von der Leyen Twitter sosial şəbəkəsinə yazır. Putin müharibəsi günü-gündən daha da qəddarlaşır. Yaxın zamanlarda Ukrayna prezidentinə Volodymyr Zelenski 4-cü sanksiyalar zərfi barədə məlumat verdim. Avropa İttifaqı Ukrayna xalqının yanındadır. Biz onları 1,2 milyard avroluq makromaliyyə yardım paketi və 500 milyon avroluq humanitar yardım paketi ilə dəstəkləyir, deyə Ursula von der Leyen yazır. Ukrayna prezidenti öz növbəsində sanksiyalar vasitəsilə Rusiyaya təzyiqin artırılmasının vacib olduğunu bildirib. O, bildirib ki, Ukrayna Avropa İttifaqının üzvlük istiqamətində irəliləməkdə davam edir. Putinə ümumi aydın mesaj dayanın. Bu münaqişə yalnız diplomatiya yolu ilə həll oluna bilər. Bu barədə Almanya kansleri Türkiyə prezidenti ilə keçirdiyi briefingdə bildirib. Rəcəb Tayyip Erdoğan isə atəşkəs rejiminə nail olmaq üçün səylərini davam etdirəcəyini qeyd edib o. Lavrov və Kuleba arasında keçən həftə Antalyada baş tutan görüşü mühüm diplomatik nailiyyət adlandırıb.
Birinci sinifə şagirdlərinin qeydiyyatdan keçirilməsinin birinci mərhələsi başladı. Xüsusi təhsilə ehtiyacı olan uşaqlar martın 15-dən 26-sına daxil olmaqla məktəblərdə qeydiyyatdan keçəcəklər. Bu barədə Təhsil Nazirliyi məlumat yayır. Qurumdan verilən məlumata görə birinci mərhələdə qeydiyyata alınacaq uşaqların valideynləri istədikləri dövlət məktəbinin administrasiyasına müraciət etməlidirlər ki, administrasiya da öz növbəsində uşağı təhsilin idarə edilməsi informasiya sistemində qeydiyyatdan keçirsin. Birinci sinif üzrə şagirdlərin qeydiyyatının ikinci mərhələsi mayın 2-sində başlayacaq və mayın 13-də daxil olmaqla davam edəcək. Bu mərhələdə məktəbdə qeydiyyat alınacaq uşaqlar sırasına bacı-qardaşı eyni məktəbdə oxuyan, valideyn qəyyum baxıcısı, həmin dövlət məktəbinin işçisi olan, ailədən 2 və daha çox uşağın eyni vaxtda 1-ci sinifə daxil olan uşaqlar daxildir. 3-cü mərhələ hər tərəfli qeydiyyat mayın 17-sində başlayacaq və iyunun 8-də daxil olmaqla davam edəcək. Qeydiyyat təhsilin idarə edilməsi informasiya sisteminin register.emiz.g rəsmi internet saytında aparılacaq. 4-cü mərhələ iyunun 28-dən iyulun 12-sə daxil olmaqla məktəblərdə həyata keçiriləcək. 1-ci, 2-ci və 3-cü mərhələdə qeydiyyatdan keçə bilməyən və ya qeydiyyatını dəyişmək istəyən şagirdlər boş qalan və bu mərhələdə vakant olan yerlər üzrə qeydiyyatdan keçəcəklər. Fiziki məhdudiyyətli şəxsə qarşı zorakılıq törədilməsi məsələsi üzrə ilkin məhkəmə iclası keçirilir. Təqsirləndirilən şəxslər polis əməkdaşlarıdır. Bu, onlar barəsində qətimkan tədbiri seçildikdən sonra keçirilən ilk iclasdır. Söhbət yanvarın 23-də İssani metro stansiyasına baş verən hadisədən gedir. Bu hadisə səbəbilə iki patrol müfəttişi yetkinlik yaşına çatmayan fiziki məhdudiyyətli şəxsə qarşı zorakılıqda ittiham olaraq saxlanılıb. İstintaqa məlumatına görə polislərdən biri qardaşı və dostları ilə birlikdə metroda olan eşitmə əngəlli uşağa qarşı zorakılıq törədib. Təqsirləndirilən şəxslər barəsində bu vaxta dək həbs qətimkan tədbiri seçilib. Yolxucu Xəstəliklər Xəstəxanasının direktoru Tengiz Sırçıvacənin sözlərinə görə bir qrup professor indiyədək cəmi 17 nəfərdə aşkar edilən yeni koronavirus ştamının aşkarlandığı barədə ilkin məlumat yayır. Bu ştam şərti olaraq Delta, Mikron adlanan artıq unudulmuş Delta və Omikronun bir növ hibrididir. Xəstəliklərin sayı az olduğu üçün bu ştamın nə qədər yolxucu olacağı, Omikron kimi nə qədər sürətli yayıla biləcəyi və ya nə qədər ağır və ya yüngül keçəcəyi barədə hələlik danışmaq mümkün deyil. Bu ştam Omikronun yayılma qabiliyyətinə və Delta ştamının ötürülmə və ağırlıq qabiliyyətinə malik ola bilər. Bununla belə indiyədək 17 hal təsdiqlənib və bu mülahizə yalnız yeni ştamın strukturunun elmi təhlilinə əsaslanır. Epidemioloji vəziyyətə gəlincə, Gürcüstanda 1716 yeni koronavirusa yoluxma halı aşkarlanıb, 16 pasiyent isə vəfat edib. Bu, siz 15.00 üçün çatdıracağım son xəbəridir. Sizin 18.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.